Azərbaycanda koronavirus infeksiyasına 1850 yeni yoluxma faktı qeydə alınıb. 4226 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Biqaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 40 nəfər COVID-19'dan vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 210.061 nəfər koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 155.886 nəfər müalicə olunaraq sağalıb. 2380 nəfər vəfat edib. Hazırda 51.795 aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 13.034, bu günə qədər isə ümumilikdə 2.115.991 test icra olunub.